Amerika Birləşmiş Ştatları Ermənistan və Azərbaycanın 34 saxlanılanı azad etməsini alqışlayır. Bu barədə Dövlət Departamentinin rəsmi nümayəndəsi Matthew Miller X hesabında bildirib. Onun sözlərinə görə, bu tərəflərin sülh sazişini yekunlaşdırmaq və münasibətləri normallaşdırmaq üçün çalışdığı bir vaxtda etimadın möhkəmləndirilməsi istiqamətində mühüm tədbirdir. Biz Ermənistan-Azərbaycan sülh danışıqlarını dəstəkləməyə sadiq qalırıq, deyə Miller bildirib.